Azərbaycanda 2026-cı ildə benzinin bahalaşacağı ilə bağlı xəbərlər yayılıb. Mütəxəssislər buna səbəb kimi həm qlobal enerji bazarındakı dəyişiklikləri, həm də yerli istehsal xərclərini əsas göstərirlər. Yeni ildən benzin qiymətləri bahalaşacaq. Bölgə TV xəbər verir ki, bu barədə sayta danışan İqtisadi və Sosial Araşdırmalara Yardım İctimai Birliyinin sədri Eyüb Kərimli deyib ki, yanacağın qiymətini əsasən Tarif Şurası tənzimləyir. Ölkədə qiymətlər azad rəqabət şəraitində tələb və təklif əsasında formalaşmır. Qiymət dəyişikliyi yalnız Tarif Şurasının və ya SOCAR-ın müvafiq qərarı ilə mümkün olur. Hazırda bununla bağlı konkret proqnoz vermək mümkün deyil. Dünyada neft qiymətlərinin azalması, emal xərclərinin artması və texnologiyaların yenilənməsi benzinin qiymətinə müəyyən təsir göstərə bilər. Lakin dəqiq qiymət artımı ilə bağlı fikir bildirmək doğru deyil. Azərbaycanda benzin bahalaşır. İqtisadçı deyib ki, qiymətlər ölkədə inzibati qaydada müəyyənləşdirilir. Hazırda belə qərarı üçün hər hansı əsas müşahidə edilmir. Bundan başqa yanacaq bazarında istənilən dəyişiklik, sosial və iqtisadi təsirlər nəzərə alınaraq həyata keçirilir. Qiymət artımı olacağı təqdirdə bunun mərhələli və nəzarətli şəkildə tətbiqi gözlənilir. Rəna Rövşənqızı, BTV.